Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Samux rayondur. Samux rayonunda deməli Əhmədbəyli kəndində 27 sot torpaq sahəsində bir zal 3 otağı olan bax belə bir daşınmaz əmlak satılır. Hal-hazırda siz bu həyət evinin deməli bağçasını görürsünüz. 100-dən çox ağac növü var. Yenidən bu həyət evinin mən sizə bağçasını göstərirəm. Həqiqətən böyükdür. Sənədi çıxarışdır. Yəni asan xidmətdə alqı-satqıya gedən sənəddir. Çox yaxınlıqdan Gəncə Əhmədbəyli avtobus işləyir. Eyni zamanda mənə deyilənə görə orta məktəb yaxınlıqda yerləşir, uşaq bağçası, bir də ki market yaxınlıqdadır. Yəni mən bu cür bilirəm, mənə elə gəlir ki, bu cür də var. Bax bura deməli ümumi sahəsi yenidən göstərirəm sizə. Bax bura başqa bir sahə, setkadan o tərəfdə olan ərazidə bu daşınmaz əmlaka aiddir. Yenidən mən sizə bağçasını göstərim. Bağçası həqiqətən çox böyükdür. Mən hardasa 100 demişəm, ola bilsin hətta çox ağac növü var. Yenidən mən sizə bu həyət evinin deməli bağçasını göstərirəm. Dediyim kimi Samux rayonunda Əhmədbəyli kəndində yerləşir. 27 sot torpaqda bax qarşıda gördüyünüz belə bir daşınmaz əmlak var. Yenidən bu həyət evinin bağçasını görmək mümkündür. Bax belə bir həyət evinin qiyməti yenə təkrar edirəm. Deməli 38 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Qarşıda hamamdır. Hamamı sementlidir, yəni bu cür təmir olunub. Yuxarıda 2 tonluq bakını görmək mümkündür. Küçəsi enlidir. Hal-hazırda darvazadan giriş hissəsini, eyni zamanda məhəlləsini, bir də ki ağacları, yəni bağçasını görmək mümkündür. İndi isə evə daxil oluram. Dediyim kimi bir zal, 3 otaqdır. Bax bura mətbəxdir. Mətbəxin polunu görmək mümkündür. Ancaq məndə sənədini görmədiyimə görə, yəni mənə deyilənə görə bu sözlər deyirəm. 27 sotdur. Neçə kvadrat olmağı haqqında məlumatım yoxdur. Bura isə 4-ün 7-yədir. Bax belə bir otaqdır. İndi isə zalına, yəni bir də ki iki otağa istiqamətində gedirəm. Bax bura deməli zalıdır, bu cürdür. Bura üçüncü otaqdır. Arxada isə üçüncü otaqdır. Belə bir daşınmaz əmlakın qiyməti 38 min manatdır. Mənə deyilənə görə qiymətində mütləq razılaşma olmalıdır. Yenə təkrar edirəm. Deməli, Samux rayonunda Əhmədbəyli kəndində 27 sot torpaqda yerləşir bu deməli bir zal, 3 otaq, qiyməti 38 min manatdır. Qiymətində razılaşma olmalıdır. Sizlərə uğurlar.